Hər vaxtınız xeyir. 31 mart tarixi Azərbaycan Respublikasında soyqırım qurbanlarının anım günü kimi qeyd olundu və artıq neçə 10 illikdir ki, bu proses təkrarlanır və bu çox təqdirə layiq bir haldır. Soyqırım ən dəhşətli və ən təhlükəli cinayət əməlidir. Dünyanın bir çox xalqları tarixin müxtəlif dövrlərində bu cür cinayətlərə məruz qalıblar, bu cinayətin qurbanına çevriliblər. Nədir soyqırım? Soyqırım bir milli, etnik, dini və yaxud irqi qrupun, xalqın, millətin və s. irqin məhz mənsubiyyətinə görə başqa bir qrup tərəfindən, başqa bir mənsubiyyətə malik qrup tərəfindən hədəfə alınması və məqsədyönlü şəkildə, qəsdən, niyyətli şəkildə tamam və yaxud qismən məhv edilməsi deməkdir. Soyqırım hazırda beynəlxalq hüquqa və bir çox ölkələrin, əksər ölkələrinin milli hüquq sistemlərinə görə cinayət əməli hesab olunur, ən təhlükəli cinayət əməli hesab olunur və mütləq bu cinayəti törədən şəxslərin cəzalandırılması şərti hazırda mövcuddur. Ancaq təəssüflər olsun, biz görürük ki, bugünkü beynəlxalq sistem, bu dünya düzəni çox ciddi, dərin böhran içərisindədir. Bunun əlamətləri müxtəlif formada özünü büruzə verir. Mən bu barədə danışmayacağım, mövzumuz deyil. Ancaq biz görürük ki, 1918-1920-ci illər arasında Azərbaycan xalqı çox ciddi şəkildə deyək, öz dövlətini yaratdı, ciddi niyyətini ortaya qoydu. Amma həmin o qısa müddət ərzində, təqribən belə 2 illik bir dövr ərzində Azərbaycan xalqı sonsuz sayda məhrumiyyətlərə düçar oldu. Və bu ağırlı, acılı, faciəvi proseslərdən biri də məhz soyqırımdır. Xalqımızın üzləşdiyi soyqırım cinayətləridir ki, bu cinayətlərin də müəllifi, ideoloji babası Daşnaq Sütun Partiyası idi, onun ideoloqları idi. Onlar Böyük Ermənistan yaratmaq xülyası ilə yaranmış boşluqlardan, idarəçilikdə, deyək, beynəlxalq sistemdə yaranmış boşluqlardan sui-istifadə edərək bu cür qətliamları törətdilər. Həm indiki Azərbaycan Respublikasının inzibati ərazilərində, bir çox bölgələrdə, həm də indiki Ermənistanın müxtəlif bölgələrində Azərbaycanlılara qarşı kütləvi soyqırımlar təşkil etdilər ki, dediyimiz o Böyük Ermənistan xülyasını reallaşdırsınlar. Və bunun da xalqımız üçün etiraf etsək, bir çox ağırlı nəticələri oldu. Hüquqi siyasi baxımdan, iqtisadi baxımdan, sosial baxımdan və s. Və sonda onu qeyd eləmək istəyirəm ki, müxtəlif dövrlərdə, tarixin müxtəlif dövrlərində bu cür boşluqlar, xaos, ziddiyyətlər dərinləşir və bu xaosdan da istifadə edən və yaxud etməyə çalışan qüvvələr həmişə meydana çıxır. Ona görə də hər zaman hesab edirəm ki, tarixdən dərs çıxardıb, bax, bu cür hadisələrə hazırlıqlı olmaq lazımdır. Çünki sözlə, danışıqla bu cür dəhşətli cinayətlərin qarşısını almaq mümkün deyil. Və hazırlıqlı olmaq ən effektiv mübarizədir bu cinayətlə. Və bu hazırlığın da əsas
yolu, ən effektli, yəni adekvat yolu elmi yanaşmalardan asılıdır. Başqa sözlə, elmdən asılıdır, təhsildən asılıdır və öyrənməkdən, çalışmaqdan, səbirlə, zəhmətdən asılıdır. Soyqırım qurbanlarının ruhu şad olsun və ümidvarıq ki, ən azından mən şəxsən ümid edirəm ki, biz bu cür faciələrlə bir daha üzləşməyəcəyik. Nəinki biz, dünyanın heç bir xalqı, dünyanın heç bir bölgəsində daha bu cür ağrılarla, acılarla, faciələrlə üzləşməyəcək. Diqqətinizə görə təşəkkürlər.